və Elnarə 3 uşaq anasıdır. Yoldaşı illərdir ki, məhkum həyatı yaşayır. Ailə isə Elnarə xanımın ümidinə qalıb. Elnarə xanım deyir ki, 4 ildir sosial yardım alırdı, lakin bu ilin noyabr ayından yardımını kəsiblər və deyiblər ki, iş yerindən arayış gətirin, bərpa edək. Mən Rəhimova Elnarə Bilal qızı, Binəqədi rayon 2-ci mədən korpus 170, ev 14A-da kvartinat qalıram. Yoldaşım tutsaqdır, 9 il iş veriblər, 9 ildən 7 ilin yatıbdır, 2 il hələ cəzasını çəkəcəkdir. Mən 4 ildir bu sosial yardımı almışam. İndi noyabr ayından mənim sosial yardımım kəsilibdir, noyabr ayından mənim sosial yardımımı vermirlər. Mənə deyirlər ki, get iş yerindən kağız get. Mən heç yanda işləmirəm. İşləməyə. Mən kimə gedim deyim ki, mənə iş yerindən kağız verin, mən sosial yardımımı düzəltdirim. Mən də neçə yerə müraciət etmişəm, neçə yerə getmişəm, mənə deyiblər ki, iş yerindən kağız. Poçta da gedirəm ki, kompüterə vurdurum, poçta da vurmurlar. Mənə deyirlər ki, iş yerindən kağız get. Mən sizdən 3 anası kimi, bir tustaq həyat yoldaşımın qadını kimi xahiş eləyirəm, sizə müraciət eləyirəm, sizə yalvarıram, mənə köməkliyə edin, bu sosial yardımım mənə düzəlsin ki, mən bu uşaqlarıma baxa bilim. 3 aydır mən ev pulum vermirəm, mən uşaqlarıma yemək içməyə nisiyə alıb yedizdirirəm. Mənim çıxış yolum yoxdur. Mənim bir dənə çıxış yolum ona qaldı ki, mən sizə müraciət edeyim, mənə köməkliyə edeyim. Mən bax, haradasa bir həftə bundan qabaq getmişdim o prezident aparatının yanında, sosialda, ora getmişdim. Orada müraciət elədim Musa müəllimə. Musa müəllim mənə dedi ki, düzələcək. Bununla iki dəfədir getmişəm, ay yarım olar, onun da yanına getmişdim. Mənə dedi, düzələcək, hələ düzəlmir. Binəqədi rayon sosial müdafiə fonduna getdim. Mənə dedilər, get bu kağızı götür, gəl düzəldək. Mən o kağızı da düzəldə bilmirəm. Bax, qalmışam, əlacım yoxdur. Çıxış yolum yoxdur. Yaşadığım evdə. Bax, budur. Mən işləmirəm axı, işləməyə. O kağızı mənə kim verər? Siz verərsiniz mən işləməyə. Əgər mən işləyirəmsə, heç mən sosial yardımı istəmirəm də, almaram. Mənim ona ehtiyacım olmaz. Bilərəm ki, ay-vay, 300 manat, 400 manat, mən pul alıb evimin pulu, uşaqlarımın bir tikə çörəyini ala bilirəm. Mən əgər ona işləməyə, mənə heç kim ona vermir. Mən də 3 dənə uşaqdır, biri də qız uşağıdır. Mən də onları qoyub kvartinatdır, qoyub heç yanda işləyə bilmirəm. Özümün də ürəyim xəstədir, xəstə adamam. Mən vaxtı-vaxtında malcəmi elədə bilmirəm. Mən dərdimi gedim kimə deyim. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.